Birinci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə verən Ermənistan vətəndaşı barəsində həbs qəti imkan tədbiri seçilib. Bakı hərbi məhkəməsində Ermənistan vətəndaşı Ludvik Mqırçanın barəsində həbs qəti imkan tədbirinin seçilməsinə dair istintaq orqanının verdiyi təqdimata baxılıb. Məhkəmə təqdimatı təmin edib. Ludvik Mqırçanın barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Ludvik Mqırçan Azərbaycan Cinayət Məcəlləsinin 113-cü tutulmuş və ya azadlığı başqa cür məhdudlaşdırılmış şəxslərə fiziki ağrılar və ya psixi istirablar vermə maddəsi ilə təqsirli bilinir. Ludvik Mqırçan 1-ci Qarabağ savaşında erməni əsirliyində olan azərbaycanlılara xüsusi amansızlıqla işgəncə verib. Həmin faktlar üzrə 2000-ci ildə Azərbaycanın hərbi prokurorluğunda cinayət işi başlanıb. Bu il sentyabrın 27-sində başlanan 44 günlük hərbi əməliyyat zamanı Mqırçan bir neçə erməni hərbçisi ilə birlikdə Azərbaycan ordusu tərəfindən əsir götürülüb. İstintaq tərəfindən dindirilən Ludvik Mqırçan 1-ci Qarabağ müharibəsində əsir götürülmüş azərbaycanlılara işgəncələr verdiyini etiraf edib. 1-ci Qarabağ müharibəsində erməni əsirliyində olmuş və qaytarılmış bir neçə azərbaycanlı hərbçi də üzləşmə zamanı Ludvik Mqırçanı tanıyıb. Hazırda hərbi prokurorluqda başlanmış cinayət işi üzrə zəruri istintaq hərəkətləri davam etdirilir.